Salam əziz və dəyərli izləyicilər. Bu gün sizə yeni Yasamalda Jasmin Park yaşayış kompleksində 2 otaq studiya 73 kvadrat təşkil edən tam təmirli hazır gir yaşam mənzilimizi satışa təqdim edirəm. Mənzilimizin ilk öndəki və aylığı barədə də sonda məlumat verəcəm sizə. Gördüyünüz bu hissə mənzilimizin ümumi giriş hissəsi, hol hissəsidir. Gördüyünüz hissə kermoqranit istipolla təmin olunubdur. Mənzilimizin giriş hissəsində hamam sanuzel otağımız yerləşir. Onu da göstərim sizə ətraflı. Bura isə mənzilimizin ümumi hamam sanuzel otağıdır. Asma tavan, istipol, həmçinin kafe metlaq hissəsi tam hazırdır. Sadəcə aksesuarlar sizlik olacaq. İndi isə keçirik mənzilimizin otaqları ilə sizi tanış edəcəm. Gördüyünüz bu hissə mənzilimizin ümumi zal studiyo hissəsidir gördüyünüz kimi. Tam təmirli mətbəx mebelinə qədər quraşdırılıbdır. Həmçinin də buradan da eyvana çıxışımız mövcuddur. Mənzilimizin üzü həyət istiqamətinə baxır. Tam təmirli, hazır gir yaşa mənzildir. Bu gün alıb sabah köçüb yaşaya biləcəyiniz bir mənzildir. Qazına qədər quraşdırılıb. İndi isə mənzilimizin yataq otağı hissəsini göstərəcəm sizə. Bura isə mənzilimizin yataq otağı hissəsidir. Gördüyünüz kimi böyük, geniş bir yataq otağı hissəmiz mövcuddur. Həmçinin buradan da eyvana çıxışımız var. Əksər müştərilər bu kvadratda, bu proyektdə mənzil alanlar buranı ortadan ara kəsmə eləyərək 2 ədəd yataq otağı çıxardırlar. Digər hissəni isə zal studiyo kimi saxlayırlar. Mənzilimizin eyvana olan çıxışını göstərəcəm sizə. Gördüyünüz kimi mənzilimizin üzü həyət istiqamətinə baxır.